Hamını salamlayıram. Əgər xatırlayırsınızsa, ötən Excel dərslərimizdə biz formatlaşdırma bəhsində qalmışdıq. Bu gün də formatlaşdırma bəhsini davam elətdiririk. Bu günləri Primicani haqqında danışacağıq. Primicani bu hər hansı bir xanaya əlavə edilmiş qeyddir. Bəzən kollektivlə eyni sənəd üzərində işləyərkən tələb olunur ki, biz açıqlama gətirək. Nə üçün burada bu əməliyyatı bu cür aparmışıq? Misal üçün keçək qaralama vərəqinə. Açıqlama gətirək. Misal üçün bu xanada biz bu əməliyyatı nə üçün bu cür aparmışıq? Biz adi mətn formasında açıqlama yazmaq istəsək, məsələn, cədvəlin K7 xanasına biz açıqlama yazmaq istəsək, bunun üçün burada boş sahə yoxdur ki, eyni xananın içinə müxtəlif məlumatlar əlavə edək. Cədvəl kənarında nəsə düzəltmək olar, lakin bu kifayət qədər yorucu və narahat bir prosesdir. Bunun üçün Excel yaradıcıları Primicani alətini, yəni qeydlər alətini yaradıblar. Əgər xanada qeyd varsa, onun sağ yuxarı hissəsində qırmızı rəngli üçbucaq olur. Buna bildiyimiz kimi indikator deyilir. Eyni bir xanaya yalnız bir qeyd qoyula bilər. Bir neçə nəfər qeyd yaratmaq istəsə, onlar yalnız bir qeydin üzərində işləyəcək. Daha doğrusu, bir neçə nəfər eyni xanaya qeyd qoymaq istəyirsə, onda onlar bir qeydi yaradıb, həmin qeyd daxilində öz açıqlamalarını, qeydlərini yazırlar. Yəni, onlar bir qeydin üzərində işləyirlər. Hər hansı bir xanaya qeyd qoymaq üçün xana qeyd edilir. Retsenzирование menyusundan, Primicani qrupundan Создать Primicani və yaxud digər üsulla xana qeyd edilir. Shift F2 düymələri sıxılır və yaxud digər bir üsulla xana qeyd edilir. Xana qeyd edildikdən sonra onun üzərində mausun sağ düyməsi sıxılır. Açılan siyahıdan Stavить Primicani sətri seçilir. Qeyd yaradılarkən bu zaman nə qədər ki, kiçik mətn sahəsində kursor yanıb sönür, qeydin müəllifini dəyişə bilərik. Ctrl-V düymələrindən istifadə edərək kopyalanmış mətni bu sahəyə qeyd sahəsinə yerləşdirə bilərik. Qeydin redaksiyasını başa çatdırmaq üçün mausun sol düyməsi vərəqin istənilən sahəsində, xanasında sıxılır. Qeydi sonradan dəyişmək üçün qeyd olan xana üzərində mausun sağ düyməsi sıxılır, siyahıdan İzminit Primicani komandası seçilir, əmri seçilir. Qeydin müəllifini dəyişmək üçün nə etmək lazımdır? Bəziləri düşünür ki, biz Excel parametrlərində müəllifi dəyişən kimi bütün qeydlərin müəllifləri dəyişəcək. Bu əslində lazım da deyil. Biz Excel parametrlərinin ayarlarını dəyişdikdən sonra yalnız yeni yaradılacaq, yəni bundan sonra yeni yaradılacaq qeydlərin müəllifi dəyişəcək. Gəlin qeydlərin müəllifini dəyişək. Bizim halda bu 50-dir. Gəlin qeydlərin müəllifini dəyişək. Keçirik menu file, parametre, общее hissəsində Личная настройка Microsoft Office sahəsində imя пользователя sətrində istifadəçi adını dəyişirik. OK sıxırıq. Bundan sonra yaradacağımız qeydlərin müəllifləri dəyişildi. Hər hansı bir xanaya qeyd qoyaq. Bunun üçün xananı qeyd edirik. Shift F2 düymələrini sıxırıq və gördüyümüz kimi yaratdığımız qeydin müəllifi dəyişdirilir. Digərləri isə dəyişilməz qalıb. Qeydi ləğv etmək üçün qeyd qoyulmuş xana qeyd edilir. Mausun sağ düyməsi sıxılır. Açılmış siyahıdan Удалить Primicani seçilir. Digər bir üsulla ləğv etmək üçün Primicani xana qeyd edilir. Hansındakı qeyd var. Keçilir Retsenzирование menyusuna. Buradan Удалить Primicani seçilir.
Vərəqdə olan qeydlər üzrə yer dəyişmə etmək üçün Retsenzирование menyusundan предыдущие, yəni öncəki, следующие komandalarından istifadə, əmrlərindən istifadə edilə bilər. Hər hansı bir xanada olan qeydin həmişə görünməsini təmin etmək üçün qeyd olan xananı qeyd edirik. Retsenzирование menyusundan показать или скрыть примечание komandasını, əmrini seçirik. Bu zaman bu qeyd həmişə görünəcək. Xanada olan qeydin gizlədilməsini istəyiriksə, həmin xana qeyd edilir. Retsenzирование menyusundan yenidən показать или скрыть примечание komandasını, əmrini seçirik. Vərəqdə olan bütün qeydlərin görünməsini istəyiriksə, Retsenzирование menyusundan показать все примечания əmrini seçirik. Yenidən onların görünməməsini istəyiriksə, təkrar həmin komandanı seçirik. Qeydin sahəsini dəyişmək istəyiriksə, qeyd olan xananı qeyd edirik. Mouse'un sağ düyməsi ilə onun üzərində sıxırıq. İzminiyet primечание sətrini seçirik. Gördüyümüz kimi qeydin mətn sahəsinin kənarlarında ştrix formasında sərhədləmələ gəlir. Və burada ağ rəngli kiçik dairələr var. Kursoru həmin dairələri yaxınlaşdıranda deməli, qeydi həmin istiqamətdə böyütmək və yaxud kiçiltmək mümkündür. Misal üçün, kursoru yaxınlaşdırırıq aşağı sağ kənar sərhəddə. Kursor belə bir görkəm alır. Mouse'un sol düyməsini sıxırıq. Eyni zamanda uzunluğuna, hündürlüyünə, istədiyimiz tərəfə biz böyüdüb kiçildə bilirik qeydin sahəsini. Kənar tərəfdəki dairələrə yaxınlaşdıranda kursoru qeyd sahəsini, qeydin mətn sahəsini uzunluğuna, yuxarı və aşağı sərhədlərdə olan dairələrə yaxınlaşdırdıqsa yuxarı, aşağı qeyd sahəsini böyütmək mümkündür. Qeydin vərəqdə olan yerini dəyişmək üçün kursoru yaxınlaşdırırıq qeydin kənarında olan ştrix formasında olan sərhədlərə. Kursor belə bir görkəm alanda sol düyməni sıxıb qeydi vərəqin istədiyimiz sahəsinə sürüşdürə bilirik. Bəziləri belə düşünür ki, bir xanadakı qeydi digər bir xanaya kopyalamaq üçün onun üzərində izminiz primечание sıxılmalı və bu mətn kopyalanıb hər hansı bir başqa bir xanaya yerləşdirilməlidir. Əslində bir qeydi digər bir xanaya kopyalamaq üçün həmin xana qeyd edilir. Mouse'un sol düyməsi ilə Ctrl+C sıxılır. Hansı xanaya qeyd yerləşdiriləcəksə həmin xana qeyd edilir. Keçilir Главный menyusuna. Bu Fragmento qrupundakı Вставить komandasının aşağısında bu kiçik ok sıxılır. Aşağı sətirdəki Специальная вставка seçilir. Və yaxud daha asan bir üsulla Ctrl+Alt+V düymələri sıxılır. Açılmış bu kiçik pəncərədə primечание seçilir. Daha sonra OK sıxılır. Bir xananın qeydini bir yox, çoxlu sayda xanaya kopyalamaq istəyiriksə, yerləşdirmək istəyiriksə, bu zaman yenidən kopyalanacaq qeyd olan xana qeyd edilir. Ctrl+C sıxılır. Daha sonra hansı xanalara ki qeydlər yerləşdiriləcək, onlar qeyd edilir. Bunun üçün birinci xana qeyd edilir. Ctrl düyməsi sıxılır. Daha sonra digər xanalar mouse'un sol düyməsi ilə qeyd edilir. Ctrl düyməsini buraxırıq. Ctrl+Alt+V düyməsini sıxıb açılmış pəncərədən primечание seçilir və bütün xanalara qeyd kopyalanmış olur. Qeydin formatını, yəni rəngini, görünüşünü necə dəyişə bilərik? Bunun üçün qeyd olan xananın üzərində mouse'un sağ düyməsi sıxılır. Açılmış siyahıdan izminit primечание seçirik. Ştrix formasındakı sərhədlərin kənarında kursor belə bir görüntü alanda mouse'un sağ düyməsi sıxılır. Açılacaq siyahıdan format primечание seçilir. Buradan biz
bu qeydə müxtəlif formatlar tətbiq edə bilərik. Misal üçün, şrift hissəsində mətnin şriftini, ölçüsünü dəyişə bilərik. Выравнивание hissəsində qeyd mətninin hansı kənara doğru sıxılmasını seçə bilərik. Cvet i liniya hissəsində biz qeydin daxilindəki fon rəngini bu cvet hissəsindən dəyişirik. Liniya hissəsində cvet, yəni bu sərhəd rəngidir. Misal üçün, gəlin sarı seçək. Şablon, sərhəd xətlərinin şablonudur. Hansı formada olacaq? Buradan xəttin tipi seçilir. Buradan xəttin qalınlığını kontrol edə bilirik. Prozraçnost hissəsində qeydin şəffaflığını artırıb azalda bilirik. Razmer hissəsində qeydin ölçüsünü təyin edə bilirik. Zamещающий tekst hissəsində, yəni əvəz edici mətn. Bu nədir? Bu aşağı hissədə, pəncərənin aşağı hissəsində çox aydın şəkildə açıqlama verilib buna. Bunu aydın başa düşmək üçün keçirik Cvet i liniya sahəsinə. Buradan deməli, Cvet i liniya seçilir. Aşağı sətirdə Sposobu zaливки variantı seçilir. Açılmış pəncərədən Risunki vkladkasına keçilir. Buradan biz həmin bu qeyd sahəsinin fonunu şəkil təyin edə bilərik. Misal, mən burada şəkillər hazırlamışam. OK sıxırıq. Yenidən OK sıxırıq. Gördüyümüz kimi qeyd sahəsinin fonu şəkillə əvəz edilib. Şəkil əlavə etdikdən sonra siz fikir verirsinizsə, burada Risunok vkladkası yaranır. Keçirik Risunok hissəsinə. Şəklin yarkostini, kontrastını kontrol edə bilirik. Cvet hissəsindən biz şəklin ağ-qara olmasını, boz oттенок, yəni boza çalan rəngdə olmasını və yaxud padloşka olmasını seçirik. Padloşka bizim halda daha bizim üçün uyğundur. Və şəkil belə bir görkəm alır. Qaydırıq Zamещающий tekst hissəsinə. Demək, hər hansı bir internet səhifəsi var. Həmin bu səhifəyə bizim bu Excel sənədimiz yüklənir. Fərqi yoxdur, istənilən sənəd bu səhifəyə yüklənir. Bizim sənəddə qeydlər, həmin bu qeydin fonu şəkildən ibarətdir. Həmin bu şəkildən ibarətdir. Demək, internet səhifəsinə məlumatların yüklənməsi müəyyən qədər vaxt çəkir. Bəzən fayllarda problemlər yaranır və şəkillər yüklənmir. Bu zaman həmin bu əvəzləyici tekst yazılmış olur. Yəni siz bu sahəyə nə yazsanız, şəkillər yüklənənə qədər o mətn görünəcək. Axtarış sistemləri bunu səhifənin axtarışında istifadə edirlər. Əvəzedici mətn görmə qüsuru olan adamlara kömək üçün nəzərdə tutulmuşdur. Pale hissəsində qeydin daxilindəki boş sahənin ölçüsünü dəyişmək olur. Yəni, baxın, bu sahənin ölçüsünü dəyişmək olur bu hissədə. Susma qaydasına görə avtomatik seçilib, buradakı işarəni götürürsünüz, və bunu kontrol edə bilərsiniz. Защита və Svойstva vkladkalarına biz növbəti dərslərimizdə açıqlama gətirərik. Keçək Cvet i liniya hissəsinə. Buradan, demək, Zalivka
hissəsinə keçirik. Sposob zaливки hissəsində biz qeydin fon rəngini qradiyent formasında eləyə bilərik. Burada çoxlu nastroykalar var. Tekstura seçilə bilər, uzor seçilə bilər buradan. Birinci rəng olsun yaşıl, ikinci rəng olsun ağ. Gördüyümüz qeydin deməli fon rəngi belə olacaq. Buradan prozrasiyasını kontrol edə bilirik. Hal-hazırda qorizontalinə seçilib. Yəni rəng keçidi qorizontal və xətt üzrə olur. Vertikalinə seçəndə şaquli xətt üzrə, diaqonalinə seçəndə belə formada digər bir diaqonal üsulu kənardan iz sentra, mərkəzdən gördüyümüz kimi deməli fon rəngini rəngləmək olur. OK sıxırıq. Yenidən OK sıxırıq və gördüyümüz kimi qeyd belə bir görkəm alır. Demək, yaxşı olar ki, hər bir işçinin qeydləri özünə uyğun olsun, yəni özünə uyğun formatlaşdırılmış olsun. Bunun üçün biz format babratçı aləti ilə tanış olmalıyıq. Lakin gəlin ilk öncə işləmək üçün özümüzə rahat deməli bir mühit yaradaq. Burada müəyyən qeydləri ləğv edək. Ali. Tak, qeydlər kopyalandı. Yaxşı olar ki, dedik ki, yaxşı olar ki, hər bir işçinin qeydləri özünə uyğun formatlaşdırılmış olsun. Əgər biz bütün yaratdığımız qeydləri eyni cür formatlaşdırmaq istəyiriksə, nümunə üçün bir qeydin formatı kopyalanmalıdır. Bunun üçün biz format babratçı aləti ilə tanış olmalıyıq. Format babratçı belə demək olarsa, nümunəyə görə format, belə tərcümə etmək olarsa, imkan verir ki, bir obyektdən digərinə format kopyalayaq. Yəni, bu təkcə qeydlərə aid deyil. Əvvəlcə formatlaşdırılmış obyekt qeyd edilir nümunə kimi. Burada bir şey nəzərinizə çatdıraq. Digər alətlərlə işləyəndə biz mausun sol düyməsini həmin alətin üzərində bir dəfə sıxırdıq. Bu alətlə vəziyyət başqa cürdür. Əgər biz bir dəfə mausun sol düyməsini bu alətin üzərinə sıxsaq, bu alət yalnız bir dəfəlik istifadə üçün yararlı olacaq. Misal üçün, bizim halda xananın qeydinin formatını yalnız bir xanaya kopyalaya biləcəyik. Siz təsəvvür edin ki, bizim format tətbiq ediləcək xanaların sayı çoxdursa, biz bu əməliyyatı yüzlərcə dəfə etməli olacaqdır. Deməli, ilk öncə biz yaratdığımız qeydlərin hamısını eyni cür formatlaşdırmaq üçün keçirik Retsenzirvani menyusuna, Примечание qrupuna, Показать все примечания. Vərəqdəki bütün qeydlər görünür. Hansı qeydin ki, biz formatını kopyalamaq istəyirik? Formatı kopyalanacaq qeydin sərhədləri kənarında mausun sol düyməsi sıxılır. Keçirik Главное menyusuna. Bufer обмена qrupundan format babratçı alətinin üzərinə mausun düyməsini 2 dəfə sıxıb, həmin bu istifadəçinin qeyd formatını digər qeydlərinə kopyalayırıq. Sadəcə kursor keçirdirik həmin
qeydin üzərinə sol düyməni bir dəfə sıxdıqda həmin format kopyalanmış olur. Aləti deaktiv etmək üçün Escape düyməsini sıxırıq. Məsəl üçün bu istifadə üçün qeydlərin formatını kopyalayaq. Escape. Yenidən Escape. Kursoru qeydin daxilinə sıxanda format barrası aləti deaktiv olur. Çünki siz belə ehtimal olunur ki, mətni redaktör etmək istəyirsiniz. Ona görə bundan sonra sərhəd kənarında mausun sol düyməsi yenidən sıxılmalıdır. Düzdür, bu dərsdə mən primечение sözünü qeydlər kimi ifadə etmişəm. Lakin mənim fikrimcə bu qeydlər sözü çox da uyğun gəlmir. Buna daha çox komment demək olar və yaxud şərh demək olar. Şərh çox da uyğun gəlmir. Müasir dildə bu daha çox kommentə uyğundur. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Sağ olun.